Daha evvel Abzas Media işi üzere ifade vermiş jurnalist Mina Elyarlı yeniden ifade vermek için Bakı Şehir Baş Polis İdarəsinə çağrılıb. Dindirilmənin vaxtı aprelin 17-sinə təyin olunub. O, ötən il noyabrın 23-də bu iş üzere bir dəfə dindirilib. İndiyə qədərki dövrdə iş üzere dindirilməyə ikinci dəfə çağrılan bütün jurnalistler həbs olunub. Paşinyan 1915-ci il hadisələrində həyatını itirənlərin siyasının tərtib olunmasını istəyir. O, siyahı tərtib olmandan sonra həmin adamların adlarının Soyqırım Müzeyinin divarlarını həkkləyəcəyini deyib. ABŞ, Fransa, Almanya, İtaliya, Rusya, Kanada və başqaları da daxil olmaqla 30-a yaxın ölkə Osmanlı Türkiyəsindəki erməni soyqırımını tanıyıb. İsveçrədə erməni soyqırımının inkarını cinayət hesab edib. Yardım olmasa, Ukrayna silah sardan Rusiyadan 10 dəfə geri qalacaq. Bunları ABŞ-ın Avropadakı qoşunlarının komandanı, ordu generalı Christopher Cavoli ötən həftə kongresə məruzəsində bildirib. O deyib ki, kongres tezliklə Kiyevə daha çox silah və sursat göndərilməsini təsdiqləməyin bir yolunu tapmasam, həftələr içərisində Ukraynanın Rusiyaya qarşı silah gücü 1-10 nisbətinə düşəcək.